Tovuzda zəhərlənmə hadisəsi olub. Rayonun Əyyublu kənd sakini 1969-cu il təvəllüdlü Hümmətov Vidadə Rızaoğlu dərmandan zəhərlənib. O, Tovuz rayon mərkəzində xəstəxanasından çatdırılıb. Vidadə Hümmətova ilkin tibbi yardım göstərilib, vəziyyəti orta ağırdır. Onun dərmanı bilmədən içdiyi bildirilir. Ayın 1-i 8-ci ay 2018-ci il saat 14:30 radələrində Hümmətov Vidadə Rızaoğlu təcili xəstəxananın reanimasiya şöbəsinə gətirmişdilər. O insan kənd təsərrüfatında dərman çiləmək üçün istifadə olunan avadanlığın boru hissəsindən bir qurtum metafos qəbul etmişdir, yəni səhvən olmuşdur. Hazırda ümumi halı orta ağır qiymətləndirilir, lazımi tibbi tədbirlər görülür, müalicə davam edir. Cəbir Məmmədov, Kamran Əskibaralı, Səs TV, Tovuz.